Tərtər cinayeti törənir, cinayetkar aramı tanıyır, ama cinayetkar Azərbaycanda en yüksek vəzifədə çalışır. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı Turan Partiyasının başkanı Cahandar Bayoğlu deyib, partiya başkanı bütün qanunsuz əməllər törədən məmurların, himayəçilərinin Azərbaycanda hakim olduğunu bildirib. Köhnə əcdahaların ki, yaşadığı və hakim olduğu idarəçilikdə bir dövrdə təbii ki, bu cürə gənc kadrların da müqavimət göstərmək, çalışmaq imkanları yoxdur. Və tez onlardan biri olmaq şansı böyükdür ki, və proseslə göstərir ki, onlar elə olurlar. Çünki bugün bilirsiniz, deyirlər ki, filan kəs işdən gedib. Əlhəsanov işdən gedir mi? Gedib. Amma Əlhəsanovçuluq və bütün kadr sistemi qalır, doğru mu? Hidromelorasiya nazirini çıxartdılar, baş nazirə müşavir oldu, doğru mu? Nazirin bütün kadrları, müavinləri yerində qalır mı? Yeni gələn nazirə o kadrlar tabi olmaz. Yenə doğranı köhnə nazir idarə edir. Yenə prezident aparatında %60 hakimiyyət Ramiz Ənvərov işlədir. Yenə media qurumları üzərində hakimiyyət Ələsənovdadır. Yenə Azərbaycanda partiyalar üzərində hakimiyyət Kəmaləddin Heydarovdadır. Yenə Azərbaycanın iqtisadi qurum və quruluşları bu qüvvələr tərəfindən mənimsənir. Mikhail Cabbarov nazirdir, vergilər baş idarəsi de ona tabidir, doğru mu? Onun da bir genel müdürü var, doğrudur mu? Düşünün bir dana idarə rəisi ya şöbə müdürü, hansısa bir oligarxın ya hansısa bir Azərbaycan dövləti içində dövlət olan birinin deyək ki, qardaş oğlu deyə oğludur. Mikhail Cabbarov ona söz keçirə bilər bu ölkədə. Bu bildiğini edəcək. Bu ölkədə böyük quldurların himayəsində olan küçük quldurların özü olduqları hakimiyyət strukturlarında ayrıca bir dövlətdirlər, söz sahibidirlər. Düşünün, bir polis rəisi var. Polis idarəsində də Ələhsanovun, Ramiz Mehdiyevin deyir ki, bazısının nə bilim nəyi orada sıravi işçidir deyir. O sıravi işçi polis rəisindən güclüdür. Polis rəisinə söz demək olur, ona demək olmur. O bildiyini edir. Belə bir strukturda eriyarxiya çalışa bilər mi? Qanunların icrası mexanizmini tətbiq etmək olar mı? Qətiyyən yox. Bu, tələbəylikdir. Bu, Azərbaycan dövlətin darmadağın etmə siyasətidir. Biz də deyirik ki, gəlin bu adamların kimliyini ortaya qoyaq. Bu adamlar bu kimliklərinlə bağlı Azərbaycan xalqına, dövlətinə hesabat versinlər və onların bütün çətirləşmələri də Azərbaycana sıfırlansın. Yoxsa biz ayrı-ayrı nazirlər haqqında danışsaq, ayrı-ayrı nazirliklər haqqında danışsaq, heç bir uğur qazanmayacaq. Gələn gedəni rəhmət oxuduracaq. Çünki ona göstəriş verən, himayə eləyən o yaşabaşlar yerindədir. Onları himayə edən qüvvələr Azərbaycanda hakimdir. Tərtər cinayəti törənir, cinayətkar aramı tanıyır, amma cinayətkar Azərbaycanda ən yüksək vəzifədə çalışır. Yəni, belə bir durumda biz hansı Əmrullayevdən və ayrı-ayrı nazirlərdən danışa bilərik. Bu artıq Azərbaycan obrazının canlı bir göstəricisidir.